İbn-i Qeyyim rahimahullah buyurur ki, Miftahu Daru Sa'adə kitabında buyurur ki, elm tələb etmək, talabul ilim min afdalul həsənət, ən əfzəl həsənətlərdəndir. Və həsənətlər də seyyiətləri aparır. Həsənətlər də seyyiətləri aparır. Yəni, elm tələb etmək ən əfzəl həsənətlərdəndir və həsənətlər də insanın seyyiətlərini, günahlarını aparır. İxlasla.com saytı tərəfindən təqdim olundu.